Salam əziz izləyicilər. 7-ci siniflər üzrəm. Mövzularımıza davam edəcəyik və <coughs> səhifə 19. 19-u bu gün işləyəcəyik. Farangeit və dərəcə Csi arasında keçidləri öyrənəcəyik. Gəlin baxaq. Deməli uşaqlar, birinci farangeit nədir, dərəcə Csi nədir? Onlara bir baxaq. Hansı bir-birindən necə keçidi var, onu öyrənək, ondan sonra ə, çalışma hissələrimizə baxarıq. Deməli, nədən başlayırıq? Farangeitin nə olduğunu bilirsinizmi? Gəl oxuyaq. Temperatur əsasən dərəcə Selsi. Bəzən isə Farangeit ilə ölçülür. Deməli, temperaturun dərəcə ölçüsüdür, uşaqlar. Selsi və Farangeit temperaturları arasında əlaqə Şəkil 20-də təsvir olunmuşdur. Bax burda şəkil 20-də Celsi ilə neçə dərəcə verdikdə, Fahrenheit ilə neçə dərəcə verdikdə, neçə dərəcə Fahrenheit verdikdə bir-birinə bərabər olur. Deməli, fikir verin, Fahrenheit Celsidən daha böyük ədədlər istifadə olunur sadəcə. Gəlin bir-birinə keçidə baxaq. Deməli, Celsi Fahrenheitə çevirdikdə, Celsi far, məsəl üçün Celsi ilə veriblər amma deyir ki bunu farangeitlə əvəz elə. Fikir verin, deməli farangeit üçün düsturumuz belə olacaq. Farangeit bərabərdir həmin o e, selsini veriblər ha. Onu 5-də 9-a çıxıb oracaya düşüstünə gələcək 32-ni C sizdən faranqeytə çevirməyin düsturu isə budur. İndi mən düsturları yazım. Bu sizə qəribə görsənə bilər, qarışıq görsənə bilər. Amma narahat olmayın. Hər birinə aid düsturu tətbiq edəndə özünüz görəcəksiniz ki, rahat bir şeydir. Ona da qabaq, ə, deməli, yenə də hər dəfə xatırladıram, yəni bu, bu dəfə də xatırladıram ki, uşaqlar ə, hər izləyici bir like quraqsa həm videomuzdən daha videomuza dəstək olmuş olacaqsınız, həm də axtarış zamanı videomuz daha tez ə, axtarışda çıxmış olacaq. Ona görə xahişimiz budur ki, yəni baxırsınızsa bura, bir cümlə belə öyrənmisinizsə, bir like ilə təşəkkürünüzü bildirə bilərsiniz. Eləcə də kommentlərdə də şərhlərinizi yazmağı unutmayın. Mənə çoxlu sayda təşəkkür şərhləri gəlir və hər kəsim nəsə öz fikirlərini bildirir, fərqi yoxdur. Ə Və ona görə də mən sizə bunun üçün təşəkkür edirəm. Hər dəfədə hər dəfədə izləyici sayı da artır. Buna görə də təşəkkür edirəm. Ona görə də əlimdən gələni edirəm ki, hazırlığa gedə bilməyənlər və ya artıq dərsə gedə bilməyənlər olur da müəyyən səbəbdən evdə rahatlıqla, müstəqil şəkildə bu videolara baxmaqla dərsləri öyrənə bilsinlər. Davam eləyək. Deməli uşaqlar ƏC verilib, sən farenqeytə çevirmək istəyirsinizsə, bu düsturdan istifadə edəcəksən. Yox, farenqeyt verilib, sən C-sə çevirmək istəyirsənsə, onda bu düsturdan istifadə edəcəksən. Gəl indi misallarımıza baxaq. Deməli, digə. Aha, misallarımız başlayır 1-ci nömrədən, 1-ci nömrədən. Üz vakitdim. Ha, hə, burada yer çox olsun o yzdan. 1 nömrəli çalışmaya baxaq. Aşağıda verilmiş dərəcələrin faranqeit qiymətini müəyyən edin. Aha, fikir ver. Deməli, sənə dərəcə verilib, sən faranqeitə çevirməlisən. Deməli mən nə edirəm? Əvvəlcə dərəcədən faranqeitə çevirən düsturumu xatırlayıram. Bax bura yazıram yuxarıdan sizin üçün dərəcədən faranqeytə çevirəm. Bax, sənə deyirsə ki, faranqeytə çevir, deməli f bərabərdir yazmalsan da, vuraq c + 32. İndi gəlin baxaq. A bəndinə baxaq. 60 dərəcə. Deməli bu c 60-dır. Onda f bərabərdir nə yazaram? 5/9 * 60 + 32 = 60-la əlbəttə ki, 5 ixtisar gedər. Burda qalar 12. 9-u vurdum 12-yə. Elədi 108. Üstünə də gəldim 32-ni. Elədi nə? 140. Fəssaləm. Deməli 60 dərəcəsi C faranqeyitlə 140 faranqeyitə bərabərdir. Faranqeyit qiyməti 140-a bərabərdir. Sonra <coughs> uşaqlar burada Çoxdur bəndlər, hamısı da eyni üsulla həll olunur. Gəlin lap bir-bir bəndləri yox, siz də yəqin ki razılaşarsınız, bir neçə bəndi sizinlə bərabər eləyək. Məsələn B bəndinə baxaq. B bəndidir. 15 dərəcə. Deməli yenə yazıram. f = 5d 9 * 15 üstünə gəl 32. <coughs> Deməli 15 ilə 5 ixtisar getdi. Burda qaldı 3. 3-ü vurdum 9-a 27, düzdürmü? Üstə gəl 32. Nə ilədi? 59. Sonra C-yə baxaq. C-yə baxaq. 50 dərəcə. Deməli F bərabərdir 5də 9 vur 50 üstə gəl 32 bərabər 50 ilə 5 ixtisar getdi. Burda qaldı 10. Onu vurdum 9-a. 90. Üstə gəldim 32-ni. Elədik 122. Sonra D-yə baxaq. D variantı S bərabərdir 5/9 * 30 üstünə gəldim 32. A. 5 ilə 30 getdi, burada qaldı 15. Eee, 15, nədir? 6 9-u vurduq 6-ya, 54. Üstünə gəldim 32-ni. 86. Bax, bu oldu uşaqlar, birinci tapşırığın, birinci tapşırığın. Misalları Nə, sələ bilmədim bir dəqiqə. Deməli, ikinci sualla davam eləyək. İkinci sualın. Eee, ikinci sualda isə sual uşaqlar necə? Deməli, dərəcə e, aşağıda verilmiş dərəcələrin Celsi qiymətini. Mələni. Bu dəfə isə bizə Fahrenheit verir və biz dərəcəyə çevirmək üçün əvvəlcə burdan düsturumuzu yazaq. O düsturdan istifadə edəcəyik. Düsturumuz necədir? 9/5 -da mötərizə daxilində həmin bu verilmiş Fahrenheit-dən 32 çıxırıq və cavabı 9/5-ə vuracağıq. Gəlin baxaq, 2 nömrəli sərnişmada. A bəndini işləsək 41 verilib. Deməli mən nə edirəm? C bərabərdir 9.5 mötərzədə F-in yerinə 41 qoyuram. Deməli 41 - 32 nə qaldı? Yenə 9.5-i yazıram. Vuraq 41-dən 32-nin çıxanda nə qalır? 9 qalır. Çox gözəl 9 ilə 9 ixtisar gedir, qalır 5. B bəndinə baxaq. 113, deməli yenə yazıram. C bərabərdir 9.5. 113 - 32 = yenə 9.5-i köçürdürəm. Bunun cavabını yazıram. Deməli bunun da cavabı nəyidir? 1 o da 8. 81. İndi fikir verin 81-nə 9 ixtisar gedir, burda qalır 1, burda qalır 9 və bu 5-i 9-a vururam, cavab eləyir 45. C variantını yazıram. 59, yəni C bərabərdir 9.5-i yazdım mötərzədə FN yerinə 59 yazıram. - 32 = 59-dan əvvəlcə 32-ni çıxıram, çünki birinci mötərzənin içərisi həll olunmalıdır. Yəni 9.5 qalır vuraq 27. 27-ni ilə doqquzu hallar. Fikir verirsiniz burada mötərzənin daxilində sizə asan olsun deyən rahat bir ə, ə, ədədlər alınır ki, siz 9-la ixtisar edə biləsiniz. Burda qaldı 3 * 5 = 3ə belədir 15. Sonra d-yə baxaq. C bərabərdir yenə 9 da 5. Bu dəfə 149 - 32 yenə 9 da 5 qaldı. 149-dan 32-ni çıxdım, qaldı 117. 117 ilə 9 bir-bir ixtisar gedir elə 9-a. Burada qalır 1, burada qalır 13 və 5-i də 13-ə vuranda uşaqlar eləyir 65. E, Mənə elə gəlir ki, bu qədər bətdir. Bəsdir, yəni siz artıq bu keçidinin həllini anlayış anlaymağınız üçün digər bəndlərin hamısını da bax bu formada həll edəcəksiz. Mənə gəlir ki, rahat olar sizə. Keçək 3 nömrəli çalışmaya. İndi də baxaq görək nə deyirlər. Narazı təmizliyim. Deməli uşaqlar, 3 nömrəli çalışma. Deyir ki, Azərbaycanın bəzi şəhər və rayonlarında yanvar ayı üçün havanın temperaturu aşağıdakı cədvəldə verilmişdir. Cədvəli tamamlayın və müəyyən edin. Cədvəli necə tamamlayacağıq? Fikir verin, Bakı üçün nə verilib bizə? Dərəcə Selsi. Deməli mən Faranqeytə çevirmək üçün Faranqeytin düsturundan istifadə edəcəm. F bərabərdir. Düsturu yadıma salıram. Siz də əgər hətta hələ ki yadınızda deyilsə, yəni yadınızda qalmırsa, kitabdakı qaydaya hələ ki baxa bilərsiniz. Amma çalışın əvvəlcə əzbərləyin. Deməli, C-nin yerinə nə yazacağam? 14 yazacağam. 5də 9 vur 14 + 32 = İndi uşaqlar fikir verin 5/9-u 14-də vuranda, çox təəssüf ki, 14-nı 5 tam ixtisara getmir. Yəni bizdə onda onluq kəsrlə 1 ədəd alınacaq. Ona görə də 14-ü 5-ə bölürsüz. O da elə yer 2.8, yəni baxın 14-ü tam 5-ə bölək 2.8 və 9-u da 2.8-ə vuraq. 9-u 8-ə vuranda 72, 7 yadda. 9-u 2-yə vuranda 18 o da 7, 25. Virgülümüzü qoyuruq. 25.2 və üstünə də 32 gəlirik. Nə eləyir? Deməli 57.2. Fikir verin, deməli burada Bakının altındakı xanıya 57.12 yazacam. Gəncə, Gəncə 64.4-dür. Amma F-dir. Deməli mən bunun C-sini tapmalıyam. Yəni, C üçün düz turumu yazıram. Deməli davam eləyək. C bərabərdir nə yazırıq? F-in yerinə 64.4 yazacağıq. Deməli C-nin düsturu necə idi? 9da 5 mür tərzdədə f-in qiyməti yəni 64.4 və -32 bərabərdir. Yerə 9.5-i yazıram. Bu hissəni hesablayıram. Bu hissəni hesablayanda eləyir 32.4. 32.4. Və 32.4-ü uşaqlar tamamilə 9-a bölürəm. Burda 1 qalsın. Burada deməli neçə dəfə qaldır. 3 deməli ordan 27, 30-dan 20, 50 və orada olur 3.6. Və 5-i də 3.6-ya vuran da eləyir 18. Deməli Gəncə üçün bura olur 18. Eləcə də Şuşa, Mingəçev, Şəki, Ağdam belə hesablamaqlar. İndi B bəndində də deyir ki Bu şəhərlərdə yanvar ayında ortaq temperatur neçə farenqey tovur? Deməli e, farangeitləri əvvəlcə hesablayıb, toplayıb sayına bölmək lazımdır. Bunun üçün gələk Şuşanın da Şuşa üçündə farangeit hesabla. Farangeit hesablayanda Şuşa da necə olur? Deməli 5də 9 x 20 üstə gələk 32 bərabərdir. 20-ni ilə 5 getdi qaldı burada. 4, 4-ürdən 9ə gəldik 36, üstünə 32 gəldin elədi 68. Deməli, şuşa üçün fərəngit qiyməti 68 oldu. Minə çevir üçün 75.2-dir. Şəkil üçün fərəngiti hesablayaq. Deməli 5 də 9 vuraq 16 üstə gələk 32. 16-nı 5-ə bölürəm, eləyir 3.2, 9 3.2-yə vururam. Deməli 18.28.8 üstünə gəlirəm. 32-ni eliyir deməli 50.8 e, 50 tam. 50 ta Düz yazdım amma bir dəqiqə 50 yoxsa hə, 60? 60 üzr istəyirəm. 60.8. Deməli burada yazıram 60.8. İndi bu hissəni təmizləyək və biz hələ ki burada işimiz qutarmır. Biz indi burdan orta qiymət çıxartacağıq. Yəni uşaqlar, ədədi orta çıxatacağıq. Ədədi orta necə e, yazılırdı? Verilən ədədləri topluyurduq. Yəni nöqtə ərzində 57.2 + 64.4 + 68 + 75.2 + 60.8 üstə 62.6 və bunların cavabını uşaqlar böləcək 1 2 3 4 5 6-ya 6. -ya. 6 -ya. Çünki ədədi orta uşaqlar. Ədədi orta nə idi? Verilən ədədlərin cəminin sayına nisbəti. İndi biz burada hesablayalım. Deməli 57 10 da 2 plus 64 10 da 4 plus 68 plus 75 10 iki 2 plus 60 10'da 8 plus 62 onda 6 ve bölürüz 6'ya. 64 onda Məhsullar aldığımız cavab 64.7. Bütün buranı təmizləyək. Nə vaxt ki növbəti çalışma nədən ibarətdir? Deməli 4-ə baxırıq da biz. Temperaturun artması qlobal istiləşmə üzrə araşdırmalara əsasən alimlər bildirirlər ki, növbəti 60-70 il ərzində orta temperatur 4 fərəngayt və 9 fərəngayt arta bilər. Bu o deməkdir ki, məsələn, yanvar ayı üçün orta temperatur 65 fərəngaytdirsə, onda 69-74 fərəngaytə qədər çata bilər. Yəni sadə üstünə 4 və 9 gəliblər də. İndi bizə də deyir ki, yanvar ayı üçün alimlər söylədikləri temperatur neçə dərəcə selsi? Sadə bizə dərəcə selsiyə çevirmək lazımdır bunu. Deməli həm 4 faranqeyt, həm 9 faranqeyt dərəcə selsiyə çevirəndə onda 4 faranqeyti çevirirəmsə, selsi üçün düsturumdan istifadə edirəm. 9 da 5 vursun deməli 4 - e, 32 = Deməli e, 4-dən 32 çıxanda uşaqlar nə qalır? E, mənfi 28, düzdürmü? Və 28-i biz e, 9-a bölürük. Əlbəttə ki, burada onluq kəsr alınacaq və vururuq 5-ə. Deməli, təxmini qiymətimiz, uşaqlar, olacaq -15.5. Və yaxud da yuvarlaq olaraq 15.6-ya götürə bilərlər. İndi 15.5. Deməli, 4 Fahrenheit 15.5 dərəcə C-yə qədər artmış olacaq. 9 Fahrenheit üçün isə belə bir o yazılış olacaq 9.5 x 9 - 32. 9-dan 32 çıxanda cavab elədir, -23. Deməli, uşaqlar, 23-ü bölürük 9-a. Mənə 23-ü böldük 9-a və vururuq 5-ə. Təqribi olaraq 12.7 dərəcə, amma mənim Bu qədər uşaqlar. Deməli, e, biz burada verilənləri sadəcə dərəcə selsiyaya çevirmiş olduq. Tus Çevir ilə bunlara Deməli, 5 nə deyir? 5 hmm, də deyir ki, kalkulyatorun vasitəsilə selsini farangeitə və at farangeitdən selsə çevirməsi aşağıdakı kimi aparılır. An siz deməli sadə uşaqlar özünüz evdə kalkulyatorlarınızı yəqin ki hamının evində kalkulyator var. Olmasa da bu dəqiqə bütün ağıllı telefonlarda hətta adi telefonlarda belə, yəni sadə telefonlarda belə kalkulyator var. Kalkulyatordan sizdə bax bu əməliyyatın getiş hatını yazıblar. Siz bu gəlişəta görə, yəni həmin kalkulyatorlarda bunları edərək məsələni həll edə bilərsiniz. Gəlin 6 nömrəliə çalışmaya baxaq. Deyir ki, Nərgizin əlindəki qabda olan mayenin temperaturu 90 Fahrenheitdir. O istəyir ki, bu mayenin temperaturu 5 dərəcə Celsi artsın 5 dərəcə Celsius artsın. Artdıqdan sonra mayenin temperaturu neçə farengeyit olacaq? Deməli mən əvvəlcə 5 dərəcə Celsisini çevirməliyəm farengeyitə. Bunun üçün farengeyitin düsturunu yazım. 5/9 * Celsinin qiyməti, yəni 5 üstünə gəl 32. 5-lər ixtisar gedir, qalır 9. 9-un da üstünə 32 gələndə eləyir 41. Deməli 90-ı 41 artırım eliyəndə eləyir 131 farengeyit. Deməli, artdıqdan sonra mayenin temperaturu farengeyitlə 131-ə bərabər olacaq. 7-ci soruşmaya baxaq. 86 e, farengeyit 30 dərəcə selsiyaya bərabərdir, fikir verin, bərabərdir. Olduğu məlumdur dir 43 dərəcə falan gel bərabərdir 15 dərəcə səs olduğunu söyləmək olar mı? Eee, indi burada fikir verin, nəyə görə sizi diqqətinizi cəlb eləyir? Nəyə diqqətinizi cəlb eləyir? Yəni sənə verilən 86-dır, burada soruşduğu 43-dür. Yəni bunun yarısı. Burada verilən 30-dur, buradan soruşduğu 15-dir. Yəni bunları deyirəm, mən yarı bölsəm bərabər alınarmı? Bunun ən gözəl yoxlanış yolu sizcə hansı olar? Əlbəttə ki, hesablayıb yoxlamaq olar. Gəlin hesablayaq görək, yəni birinə-obinə çevirək görək. Birinə-obinə çevirəndə bir-birinə bərabər alınırsa, deyəcəyik ki, bəli doğrudur. Yox alınmırsa, sadəcə deyəcəyik, xeyr, doğru deyil. Məsələn, hansını rahat çevirmək olar? Gəlin dərəcəni Fahrenheitə çevirək bax bunu. Koran keyti hesablayanda nə edəcəm? 5də 9 vurax 15 üstünə gələk 32. 15-nə 5 getdi ixtisara burada qaldı 3. 9-u vurdum isə 27 və üstünə də 32 gəlirəm. Eləyir aşağı 59, amma burada 43 var. Deməli doğru deyil. Bu gün də uşaqlar hələ ki deməli səhifə 20-yə qədər işlədik. İnşallah gələndəfə bax bu növbəti növbəti səhifəni işləyəcəyik. Proqnozlaşdırma izləmədə davam edin. Laykınızı like əskirəməyin. Hər baxışa bir layk like atıb sonra videonu sonlandırın və istəklərinizi, təkliflərinizi və ya da xoş sözlərinizi rəylərdə əskik etməyin. Sağ olun.